Salam əziz izləyicilər. Bu gün Zarkənd qəbristanlığındayıq. Yeliyar dayı ilə birlikdə. Yeliyar dayı əmisinin atasının məzarını ziyarət edir. Qəbirlərin ikisi qırılmışdı. Onu da bərpa etmişik. Yeliyar dayı, bu kimin məzarıdır? Bunu bu əmim Orucun məzarıdır. Balaca qardaş olubdur. 52-ci ildə Nəcərdə Ağdərədən yol açılanda qayalar uçub qayalıqda, balaca üstüdə sarı favorit deyilən yerdə qayalıqda daşın altında. Rəhmətə, 20 yaşında rəhmətə gedirdi. Allah rəhmət eləsin. Bəs şəkil də qoymuşsan, şəkil. Şəkillər də. Deyə qoy. Durum. Hə, o şəkillər bəs kimlərdir? Onlar da. Deyə. Bu da şəkillər də atamın şəkilidir. Atamın böyründəki yenə bu əmim Orucun şəkilidir. Onun böyründəki də əmim Bahadırın şəkilidir. Allah rəhmət eləsin. Allah ölənlərə rəhmət eləsin. Bahadır əmi özünüz bildiyinizdə cəmaat hamısı bir yerdə gəldi. Murovda itkin düşdü. Nə öldüsün tapdıq, nə qaldısın tapdıq. Atamla da Oruc əmin 20 günün içində iki qardaş ikisinin 40-ı qarışıb bir-birə. Ağdərədən yol açıb Kəlbəcərə gətirəndə 52-ci ildə qalıblar daşın altında. Yediyar dayı, iki qəbir də var. Bəs bunlar kimdir? Bu? Hə. Bu mənim balaca, mənim qardaşımdır, məndən böyük olubdur. Atam sağlığına 52-ci ildə 4 yaşında sünnət elətdiriblər, yarası sağlamamış rəhmətə gedibdir. 52-ci ildə. Bəs bu birisi? Bu da mənim atamdır, Kamalov İsa Məhəmmədoğlu. Bu da Ağdərədən yenə Kəlbəcərə maşın yolunu açanda 48-50-ci illərdə Ağdərədən yol açıb yatırdı, çay kənddə Maralçan deyilən yerdə qaya, onu partladan vaxtı qaya uçub qalıb, tək qalıb daşın altında. Orada rəhmətə gedirdi. Mən atamın izini görməmişəm. Atamdan 3 ay sonra, atam öləndə mən anamın qoynunda olmuşam. 3 ay atadan sonra olmuşam. Əmilərim məni saxlayırdı. Mənim o itkin düşən əmim mənə böyük qayğı göstərdi. Ata vəzi məni o saxlayırdı. Burada bir qəbir də var. Bax, ona... Bu qəbir atamın anası, Simabar nənəmin qəbiridir. O vaxtı 88-ci ildə rəhmətə gələndə Bahadır əmmə vəsiyyət elədi ki, mənim qəbrimi götürməyin, qoy mənim qəbrim itsin. Ona görə onun qəbri götürülməyibdi, amma elə Bahadırın şəkilinin qabağında onun qəbridir. Bax, bu qəbir onun işidir. Allah rəhmət eləsin.